Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Keçid edək bugünün ən vacib tibb xəbərlərinə. Bugün ümumdünya ilkin tibbi yardım günüdür. Bu münasibətlə bütün ən ekstremal peşələrdən biri olan ilkin tibbi yardım həkimlərini və digər personalı ürəkdən təbrik edirik. Səhiyyə televiziyası adından arzu edirik ki, daim sizə müraciət edən pasiyentlərin hansı səbəbdən olaraq bir problemi varsa həll etmə iqtidarında olasınız və ən çətin məqamlarda doğru qərar qəbul edə biləsiniz. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi peyvəndlənmə ilə bağlı yeni bir açıqlama verib və bu açıqlamada kimlər peyvənd olunmalıdır və nəyə qarşı bu sualın cavabını görəcəksiniz. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi qrip əleyhinə vaksinasiya ilə bağlı müraciət edib. Qarşıdan gələn payız-qış mövsümündə ölkə ərazisində kəskin respirator virus infeksiyalarının yayılması gözləniləndi. Bununla əlaqədar əhali arasında qrip və kəskin respirator virus infeksiyalarına qarşı profilaksik və əks epidemik tədbirlərin gücləndirilməsi məqsədi ilə Səhiyyə Nazirliyi tərəfindən ölkəyə mövsümi qrip əleyhinə Abbott şirkətinin istehsalı olan tam təhlükəsiz və yüksək keyfiyyətli vaksin preparatları gətirilib. Nazirliyinin müvafiq əmrinə əsasən 10 sentyabr 2024-cü il tarixində vaksinasiyaya başlanılır. Respirator xəstəliklərə görə yüksək risk qrupuna aid olan səhiyyə işçilərinin, hamilə qadınların və xroniki tənəffüs sistemi xəstəlikləri olan 6 aylıqdan yuxarı əhalinin qış mövsümündə qripə qarşı peyvənd olunması xüsusilə vacibdir. Həmçinin cari ilin noyabr ayında Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının ölkəmizdə keçilməsi ilə bağlı dünyanın müxtəlif ölkələrindən Azərbaycana çoxsaylı qonaqların səfəri gözlənilir. Səhiyyə Nazirliyi əhali qrupları ilə yanaşı COP29 ilə bağlı tədbirlərə cəlb olunan vətəndaşları mövsümi qripə qarşı peyvənd olunmağa çağırır. Qripə qarşı peyvənd olunmaq istəyən şəxslər yaşayış və ya iş yeri üzrə əhaliyə ambulator poliklinik xidmət göstərən dövlət tibb müəssisələrinə müraciət edə bilər. Bir neçə həkimə müraciət edib, uşaq masaj zamanı ölə bilərmi? Sualını verdi. Onlar isə bildirdi ki, uşağın xəstəlik tarixçəsini görmədən, ekspertlərin rəyinə baxmadan konkret bir söz deyə bilmərik. İstənilən halda ölkəmizdə baş verən bu hadisə doğrudan da sensasiya yaradır. Əlbəttə ki, söhbət 2 yaşlı uşağın masaj zamanı hansısa bir sınıqçının əlində həyatını itirməyindən gedir. Əziz valideynlər, övladınızın sağlamlığı sizin üçün o qədərmi vacib olmayan bir nəsnədir ki, həkim olmayan, tibbi savadı olmayan bir insana körpə uşağınızı həvalə edirsiniz? 2 yaşlı uşaq masaj zamanı öldü. Faciəvi hadisə Biləsuvar rayonunda baş verib. Rayonun Bəydili kəndində sınıqçı kimi tanınan 1961-ci təvəllüdlü Nərgiz Dimanova yaşadığı evdə Biləsuvar şəhər sakini 2022-ci il təvəllüdlü Nəzrin Quballının sümüklərini masaj edərkən az yaşlının vəziyyəti pisləşib. Nəticədə 2 yaşlı Nəzrin ölüb. Faktla bağlı Biləsuvar rayon prokurorluğunda araşdırma aparılır. Uşağın atasının sözlərinə görə Nəzrin axsadığına görə sınıq və ya çıxığın olduğunu düşünüb xəstəxanaya aparıb. Rentgen müayinəsindən sonra bildirildi ki, belə bir problem yoxdur. Damar dolaşması uşaqda narahatlıq yaradır. Daha sonra masaja görə Nərgiz İmanovanın yanına apardım və o uşağı sağaldacağını boynuna götürdü. İkinci gün masaj zamanı uşaq ağrıdan şok keçirərək öldü. İndi də yeni dəb düşüb. Qadınlar yumurtalığını dondurur. Məsələ burasındadır ki, ağ atlı oğlanı gözləyən xanımlar nə vaxtsa doğru insan olacaq, kifayət qədər qazancım olacaq deyə öz yumurtalığını dondurur ki, övlad sahibi olmaq istəyəndə ana olsun. Amma bu nə qədər effektivdir və nəyə görə yüz minlərlə qadın bunu etdirir? Bu sualların cavabını birlikdə izləyək. Xanımlar kütləvi şəkildə yumurtalıq dondurma proseduru edir. Amerika Birləşmiş Ştatlarında aparılan araşdırmaya görə son 2 ildə bunu edənlərin sayı təxminən 17 mindən 25 minə qalxıb. Böyük Britaniyada yerləşən Suni Mayalanma və Embriyologiya Təşkilatının məlumatlarına görə təxminən 64% artım olub. Prosedurun qiyməti 20 min dollar olsa da, bu məbləğ xanımların sayını azaltmır. Baxmayaraq ki, bəzi xanımlar yumurtalıq dondurmanı övlad saxlama xərclərinin çox olduğunu bildirir, yenə də bu bahalı prosesi icra
edir, deyə Chicago'da yerləşən Zuri Fertility şirkətinin baş tibb işçisi süni mayalandırma üzrə mütəxəssis Dr. Rus Arumala bildirib. Mütəxəssislər prosedurun cavan xanımlara daha effektiv olduğunu bildirir. Pasiyent nə qədər gənc olsa, bir o qədər yaxşı olar, deyilir. Dondurulmuş yumurtalar yumurtanın əriməsi, mayalanma, embrion böyüməsi, köçürülməsi və implantasiyası daxil olmaqla sağlam bir hamiləliyə çatmaq üçün bir neçə mərhələdən keçməlidir. Yaş artdıqca yumurtanın keyfiyyəti azalır. Xanımlar bunu nəzərə almalıdır, deyə ekspertlər xəbərdarlıq edir. Xanımların yumurtalıq dondurma prosedurunu etdirməyinin əsas səbəbi isə ağ atlı oğlanın bir gün gəlməyinə inanmalarıdır. Bu istək isə bəzən elə arzu olaraq da qalır, deyə Dr. Rus Aramula bildirib. Körpələrin, uşaqların yaratdığı stresdən və təşvişdən qurtulmaq üçün analar yeni bir üsul tapıblar. Amerikanın və Britaniyanın alaları Instagramdan meyxoş edən göbələklər alırlar və onu az dozada istifadə edirlər. Bir çoxları bunun insanların stresi azaltdığını, əhvalını yüksək tutduğunu və müəyyən klimaks dövründə hansısa emosional fərqlilikləri aradan qaldırdığını deyir, amma səhiyyə rəsmiləri, mütəxəssisləri bunun tam əleyhinədir və nəyə görə əleyhinədir, bunun cavabını da süjetdə biləcəksiniz. Bəzi analar stres və təşvişlə mübarizə üçün az miqdarda meyxoş edən göbələk dozalarından istifadə edir. Həkimlər isə bu tendensiyanın təhlükəli olduğunu bildirir. 30 mindən çox izləyicisi olan Moms on Mushrooms adlı Instagram hesabında istifadəçilər göbələklərin psixi sağlamlıqlarını yaxşılaşdırdığını iddia edir. Səhiyyə rəsmiləri isə bu əsəb sakitləşdirici maddələrin sağlamlıq üçün risklərindən narahatdır. Məşhur mikrodozlama mütəxəssisi olan Van de Plasche müəllifi olduğu The Microdose Diet proqramında əsəb sakitləşdirici göbələklərin az miqdarda qəbulun anaları sakitləşdirdiyindən, emosional dayanıqlığını artırdığından və hətta doğuşdan sonrakı depressiyanı idarə etməyə kömək edə biləcəyindən bəhs edib. O qeyd edib ki, mikrodozlama həmçinin analarda emosional və psixi sağlamlığı yaxşılaşdırır, yaradıcı düşüncə və problem həll etmə qabiliyyətini artırır, klimaksın psixoloji və fizioloji simptomlarını idarə etməyə kömək edir. Pensilvaniyadakı Karon müalicə mərkəzinin baş həkimi Dr. Adam Scioli mikrodozlamanın səhiyyə mütəxəssisləri tərəfindən qəbul edilən bir təcrübə olmadığını deyib. Bu bitkilərdən istifadə qanunla tənzimlənmədiyi üçün xanımların qaydalardan yayılma halları nəzərə çarpır. Standartlaşdırılmayan və qanunla tənzimlənməyən nələri isə qəbul etmək isə son dərəcə təhlükəli ola bilər, deyə Scioli xəbərdarlıq edib. Scioli stres və təşvişlə mübarizə üçün kifayət qədər beynəlxalq səhiyyə normalarına uyğun təbii tərkibli preparatlardan tibb müalicələrinin olduğunu da xatırladı. Qərblilər axı bizi bəyənmir, ailə ilə bir yerdə yaşamağımızı və s. Amma indi özləri böyük bir araşdırma ediblər və məlum olub ki, sən demə, yeni ailə quran və yeni ana olanların psixi sağlamlığının əsas dayağı nənələr və babalardır. Birlikdə baxaq. Nənə və babaların dəstəyi və iştirakı anaların psixi sağlamlığına əhəmiyyətli dərəcədə müsbət təsir göstərir. Yeni araşdırma Population Studies jurnalında dərc edilib. Finlandiyanın Helsinki Universitetinin tədqiqatçıları müəyyən edib ki, nənə və babanın dəstəyi anaları xüsusən də boşanıb uşağı tək başına böyüdən xanımları depressiyadan qoruya bilər. Tədqiqatda Finlandiya məlumat bazasında həyat yoldaşından ayrılan 116.917 ana və 12 yaşında kiçik uşaqları olan 371.703 ailəli olan anaların məlumatı araşdırılıb. Analar arasında antidepresant istifadəsinin göstəriciləri müqayisə edilib. Məlum olub ki, körpənin nənə və babası işləyirsə və nəvəyə kifayət qədər vaxt ayırmırsa, belə anaların psixikası daha zədəli olur. Araşdırmalar onu da göstərib ki, gənc ananın valideynlərinin dəstəyi qaynana və qaynatanın köməyindən daha müsbət təsir edir. Yaponlar bürclərə inanmır. Onlar deyirlər ki, qan qrupun hansına aiddirsə xasiyyətində odur. Məsələn, üçüncü qan qrupu olan insanlarla qətiyyən ünsiyyətə girmirlər və adətən belə insanların ətrafında çox az dost tanışı olur.
Yaponiyada heç kəs sizin bürcünüzlə maraqlanmır, ancaq üçüncü qan qrupuna sahibsinizsə, yaponlar sizinlə ünsiyyət qurmağa çəkinir. Yerli sakinlər əmindirlər ki, qan qrupun xarakterə əhəmiyyətli təsiri var. Yaponlar hətta qan qrupunun insan taleyinə təsiri olduğunu da iddia edir. Məsələn, birinci qrupdan olan insanlar uğurlu, çalışqan və optimist hesab olunur. Onlarla ortaq dil tapmaq çox asandır. Əgər ikinci qan qrupuna sahibsinizsə, yaponlar sizdə mükəmməllik və məsuliyyət görəcəklər. Adətən bu insanlar münaqişələrdən qaçmağa çalışır və çox emosional deyil. Üçüncü qan qrupu olan insanlar çox azad, müstəqil, başına buyruq və ifrat doğru danışmaqları ilə yaponları qorxudur. Onlar gözlənilməzlikləri və çərçivədən kənar çıxanları xoşlamır. Bu inanca görə üçüncü qan qrupundan olanlar işə düzəlməyə çox çətinlik çəkəndilər. Yaponların şəxsiyyət vəsiqələrində mütləq qan qrupu bildirilir. Dördüncü növ qan qrupu olanlar isə Yaponiyada sirli və nadir insanlar sayılır. Yaponların fikrincə, bu qrupa sahib olanlar istənilən problem asanlıqla həll edə bilər. Bu cür insanlar gah çox emosional, gah çox rasional olur. Bu da onların əslində necə biri olduqlarını anlamağa çətinlik yaradır. Belə insanlar adətən idarəçi vəzifələrdə çalışır. Bəs sizin qan qrupunuz hansıdır? Deyilənlərlə xarakteriniz arasında uyğunluq oldumu? Şərhlərdə mütləq bizə bildirin. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər, ümid edirəm maarifləndirmək və bilgiləndirmək üçün hazırladığımız xəbərlər ürəyinizcə oldu. Əgər xoşunuza gəlirsə və bu sizin üçün faydalıdırsa, mütləq sosial şəbəkələrdə bizə şərh bildirin ki, çox insanın qarşısına çıxsın və daha çox insan tibbi məlumatlı olsun. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.